Beş ay oldu. Əslində deyərdim ki, heç oxşarlığım yoxdur. Hətta məni tanıyanlar, yəni şəxsi həyatda tanıyan insanlar məni görəndə həmişə sual verirlər ki, necə olur ki, o obrazı apara bilirsən? Deyirəm ki, bilmirəm. Deyəsən, o insan mənim içimdə var imiş. Yəni, günəş şəmsin içində var imiş, sonradan üzə çıxıb. Amma əslində, həyatda belə insan deyiləm. Amma onu etiraf edeyim ki, sizə ata ocağına çəkiləndən sonra qəşən söz soxmaq deyək dırnaq arası öyrənmişəm. Əslində, bəyəndiklərini deyirlər, amma biraz yaşlı nəsil kinonun içinə mi girirdim, necə izah edeyim bunu bilmirəm. Keçən dəfə gəlmişəm, yəni evdən çıxmışdım, gedirdim, birdən bir xala gəldi ki, Azobacıva niyə belə davranırsan? Belə də dedi yəni, kanka, Azobacıva niyə elə davranırsan? Dedim, xala bağışlayın, başa düşmədim. Dedi ki, o qıza deyir, gün verirsən, işıq vermirsən, yaman hayasızsan. Dedim, xala, o roldur, amma mən elə insan deyiləm, baxın necə yaxşı insana. Belə-belə elədi, getdi. Ondan sonra içimdə bir şübhə qaldı ki, görəsən, həqiqətən insanlar məni elə görür. Hansı məqamlarda mənim üzümü görmək olmaz? Mənim əsəbə olduğum vaxtlarda. Belə bayaq dedim söz soxma, amma mənim söz atmaqlarım biraz yumor xarakterli olur. Məsələn, hansısa bir ortamda olanda istər-istəməz həmin sözə uyğun nəsə bir söz qoşuram falan, yəni mizah məqsədli. Amma əsəbə olanda düşünürəm ki, mənə yaxın durmasanız daha yaxşı olar. Amma sakit insanam, sakit insanam. Amma damarıma basmasanız çox sakitəm. Paxıllığımı çəkən deyə bilmərəm, yəni görməmişəm, bilmirəm, bəlkə də var, eşitməmişəm. Amma yəni, sizin fikrinizlə razı deyiləm. Məncə Azərbaycanda yetərincə yaraşıqlı, gözəl, gənc aktyor və aktrisalar var. Bəlkə də var, amma kəşf olunmayıb. Yəni, biz kəşf olunan hissəsini görmüşük və az gəlir bizə. Yəni, xaricə baxaraq yəqin deyirsiniz müzakirə eləyəndə. Amma belə götürəndə Azərbaycan əhalisi də azdır. Təbii ki, yəni özümə bəzi qadağalar qoya bilərəm. Yəni elə bir obraz olar ki, mən onu deyərəm ki, yox, bunu istəmirəm. Amma mənim fantastik filmə çəkilmək arzum var. Çox istəyərəm ki, Azərbaycanda bir fantastik film çəkilsin və mən orada qəhrəman olum. Fantastik film dediyim belə sehirli gücləri olsun, nə bilim, əlini belə qaldıranda hər şey havaya qalxsın, nə bilim, belə əlindən ateş çıxsın. Möcüzələrə dəhşət çox inanıram. Hətta hansısa bir filmə baxıram, o filmin təsirindən çıxa bilmirəm. Məsələn, axşam filmə baxıram, yatıram, yuxumda həmin filmin davamını görürəm. Çox qəribə bir şeylər yaşayıram, mən. Siz başa düşmərsiniz. Açıqı mən də düşünürəm ki, belə yaxın səhnələr, öpüş səhnələri filan, nə bilim, belə çox açıq-saçıq geyimdə olan bir səhnələrə mən də çəkilmərəm. Çünki yəni, Azərbaycanda yaşayırıq və bizim öz qayda qanunlarımız var, yəni istər ailə çərçivəsində, istər belə milliyyət olaraq. Ona görə yəni, bunları göz önündə götürsəm, məncə mən də istəmərəm çəkilmək. Düzdür, peşəkar, aksiyor və aktrisalar hər şey bacarmalıdır, hər şey eləməlidir. Amma yəni, mən özüm bir şəxs olaraq özümə aktrisa kimi necə deyim? Baxmıram. O səhnələr gələndə yəni özümə artıq bir özüm kimi baxıram ki, mən buna çəkilməyim düzgündür, yoxsa yanlışdır. Hansız da evdə qalmışam, yox, düşünmürəm ki, evdə qalaram. Amma çəkilmərəm. Bəlkə də hansısa başqa bir mühitdə, başqa bir şəraitdə doğulsam, başqa bir ölkənin vətəndaşı olsam, belə düşünmərəm. Amma milliyyət olaraq bizim belə bir düşüncəmiz varsa, düşünmürəm ki, hələ yəni bu vaxtlarda gələcəyə doğru da deyə bilərəm ki, yəni düzdür, deyirlər heç vaxt demə, amma məncə çəkilmərəm. Müasir oğlanlar biraz çox naz eləyirlər. Yəni, biz görmüşük ki, mən biraz köhnə dövrdə yaşayan insan kimi hiss eləyirəm özümü. Onu necə deyim? Düzdür, müasir insanım. Amma fikirlərim mi biraz köhnədir deyim, yoxsa geridə qalmış demək istəmirəm, çünki çox müasir düşüncəli bir insanım, amma bəzən bəzi şeylər olur ki, mən onları müasirlik kimi qəbul eləyə bilmirəm. Yəni, nə qədər yaşım gənc olsa da, 24 yaşım olsa da, qəbul eləyə bilmirəm onu. Məsələn, oğlanın qıza naz eləməyi, yəni, bu harda görülüb. İndi elə oğlanlar var ki, nəsə bir şey deyirsən, küsür, incir, deyir məndən üzr üstə qalırsan belə ki, yaxı, qız mənəm.
Yəni oğlan tərəfi qızın arxasınca qaçmalıdır, onun üçün nələrsə eləməlidir, onu əldə eləmək üçün çalışmalıdır. Yəni qədimdə kitablar falan mən belə çox oxuyuram, nə bilim filmlərə baxıram, çox xoşuma gəlir. Məsələn, keçmişdə bir qızı əldə eləmək üçün oğlanlar yarış keçirirdilər, nə bilim qılınc, dava, o birisi ölənə qədər, yəni belə. Amma indi nə olur? Bir qız bir oğlana yaxınlaşır, deyir səndən xoşum gəlir. Qız deyir ki, yox, onunla da oğlan çıxır gedir. Bəlkə biraz mübarizə aparasan, bəlkə qızı əldə eləmək üçün çalışasan. Düzdür, bəzən elə olur ki, həqiqətən qız onu istəmir, ona görə yox deyir. Amma düşünürəm ki, qızlarda bu şey qalıb. Yəni, biz bir oğlanı çox istəsək də, yəni qızlar adından deyirəm, bir oğlanı çox istəsək də, onun dərdindən ölsək də, o heç vaxt bizə yaxınlaşanda birinci, hə, mənim də səndən xoşum gəlir, yəni demir. Hamı deyir, yox, çıx, get, məni narahat eləmə. Mən əslində müasir geyimləri çox sevirəm oğlanlarda. Amma bu dar şalvardır, şortik geyinməkdir. Mənim xoşuma gəlmir. Yəni, mənə xoş gəlmir. O görüntü, yəni ciddi qəbul eləyə bilmirəm həmin oğlanı. Ola bilər, nəsə istirahətdə, tətildə şortik falan geyinmək olar. Amma ya şortik geyinən bir oğlan və yaxud da yəni, o tərzdə geyinən bir oğlan mənə yaxınlaşsa, mən çox onu ciddi qəbul eləyə bilmərəm deyə düşünürəm. Yəni, oğlan dediyin belə belə olacaq da, yəni o ciddiliyi mən ondan görəcəm. O başa düşdünüz də nə demək istəyirəm? Bəzən elələri yazır ki, mən deyirəm ki, yəni bu necə bir düşüncədir? Bu nə beyindir? Yəni bu insanlar nə ilə qidalanır? Çox qəribə gəlir. Məsələn, yazırlar salam, görürlər ki, heç nə yazmırsan. Yazırlar, salam Allahın salamıdır da, niyə yazmırsınız, niyə cavab vermirsiniz, niyə salam almırsınız? Sonra biraz keçir, yenə cavab vermirsən, yenə yazırlar ki, ayda, sən də özünü dartırsan, niyə cavab ver də? Yəni, cavab vermədikcə qarşı tərəf aqressivləşir. Yəni, halbuki mənim burada heç bir günahım yoxdur, sadəcə heç bir şey eləməmişəm. Mesajlara elə olur ki, bəzən cavab verirəm, bəzən cavab vermirəm. Məsələn, çalışdığım qədər oğlanların mesajlarına cavab vermirəm. Çünki yazdıqca onlarda da belə bir ümid yaranır ki, Şəms mənə yazır. Amma qızların mesajlarının bəzilərinə cavab verirəm, yəni gördüklərimə, cavab verə biləcəklərimə. Çünki gün ərzində bəlkə 100-dən çox mesaj gəlir və hamısını cavablamağım üçün gərək mən 7-24 ancaq belə olum. Ona görə mümkün deyil. İnciməyin. Mən bugünə qədər hər hansı bir şəxslə münasibətə başlayanda heç vaxt əyləncə məqsədinə yanaşmamışam. Yəni, həmişə, belə deyim, atalar deyir, yüz ölç, bir biç. Yəni, o prinsipinə yanaşmışam ki, bu insan həqiqətən də mənim həyatımda olacaq. Yəni, mən bu insanla gələcəyim olacaq, ailə həyatı quracam mən bu insanla. Əgər elə deyilsə, boş-boşuna o insanın da vaxtını almaram, öz vaxtımı da. Çünki vaxt mənim üçün bu dünyada ən dəyərli şeylərdən biridir. Yəni, xoşum gəlmir ki, mənim vaxtımı kimsə alsın və yaxud da mən kiminsə vaxtını alım. Ona görə yəni, belə əyləncə xarakterli münasibətlərə heç vaxt girməmişəm, bundan sonra da düşünmürəm. Yəni, olacaqsa bir insan olsun və ciddi olsun, sona qədər olsun. Düzdür, bugün dəbdədir. Elə qızlar var ki, bunu özləri də qəbul eləyir. Məsələn, yəni də hamının ətrafında var. Deyirsən ki, oğlan məsələn səni istəmir. Deyir, nə olsun, mən də onu istəmirəm. Elə belə flört eləyirik. Bu mənə çatmır. Gələcək həyatımda olacaq insana səslənirəm. Mənim həyatımda olmaq üçün bu şərt səndə olmalıdır. Bir, öz ayaqların üzərində durmalısan. Yəni, heç kimdən bir yardım, bir dəstək almadan bir insan əgər öz ayaqları üzərində durursa, deməli, o ailə saxlama gücünə də malikdir. Bu mənim birinci şərtimdir. Təbii ki, bunun üçün də, yəni, mən demirəm maddiyyatı wow olsun, nə bilim, 10 dənə maşın olsun, 5 dənə ev olsun, heç bir şey olmasın, amma ağlı olsun. Mən bilim ki, o insan gələcəkdə nəyəsə nail olacaq. O insandan ailə həyatı quraram. Və mənim belə biraz takıntılarım var. O takıntıları bəlkə də çoxları bilir. Yəni, bunu kateqoriya kimi saymayaq, amma mən çox diqqət eləyirəm. Bir insanın əlləri. Yəni, bir kişinin, bir oğlanın əlləri mənə çox diqqət çəkir. Yəni, oğlanın əli belə qız əli kimi olmamalıdır. Nazik, belə arıq olmamalıdır. Arıq dediyim, yəni, bilinməlidir ki, bu kişi əlidir. Yəni, onun əlindən tutanda o, necə deyim,
bir kişinin əlindən tutduğumu hiss eləməliyəm. Amma bəzi indi oğlanlar var ki, manikür eləyirlər. Düzdür, ayıb bir şey deyil, amma mənə xoş deyil. Sonra üçüncü bir şey, dediyim kimi, yəni əllərinin səliqəli olması, təmizliyi falan, bunlar önəmlidir. Amma qız kimi özünə baxım eləyən oğlanları sevmirəm. Məncə heç kim sevməz. Üçüncü nə deyəcəkdim? Hə, bir də mənim biraz... Bunu da səhv anlamayın. Bəzən bunları deyəndə insanlar səhv anlayırlar. Deyirlər ki, bəlkə bir insan xəstədir ona görə falan filan. Amma o şeylərə keçməyək. Məncə bir insan istəsə hər şey eləyə bilər. Mən özünə baxan insanları sevirəm. Yəni, insan idmanla məşğul olmalıdır, bədən olmalıdır, belə izah edeyim yəni. Qarnı olan insanları sevmirəm. Ola bilər, amma çox... Yox, biraz. Qaydasında olmalıdır, fit olmalıdır. Qısaca, birincisi təmiz olmalıdır, ikincisi fit olmalıdır. Üçüncüsünü zaten birinci dedim, yəni ağıllı olmalıdır. Açığı bir neçə dəfə rastlaşmışam elə bir məqamla. Yəni, bir insan evlidir və başqa qızlarla danışır, başqa qızlarla yazır. Düzdür, şükür, mənim başıma elə bir şey gəlməyib. Yəni, təsəvvür eləyin ki, bir oğlanla danışırsınız, sonra öyrənirsiniz ki, evli çıxır. Yəni, bu ətrafımdakı bəzi insanların başına gəlib. Yəni, mənim də başıma gələcəkən, türklər demiş, qıyısından dönmüşəm. Elə olub ki, məsələn, bir insanı tanımışam, sadəcə dostcasına, yəni insanla necə tanış olursan, əvvəl salam, sağ ol falan, sonra artıq ikinci etapa keçirsən. Bu insan məndən xoşu gəldiyini deyəndən iki gün sonra mən öyrənmişəm ki, həmin adam evlidir və mən şoka düşmüşəm və hər yerdən bloklamışam, demişəm ki, uzaqdır məndən. Belə münasibətlər mənlik deyil. Açığı mən sizə deyim ki, mən özümü tanıyandan bəri, mənim heç vaxt dostum olmayıb. Mənim rəfiqəm olub, yəni gəzdiyim, əyləndiyim, haradasa bir yerdə oturduğum, nə bilim, partiyaya getdiyim, restorana getdiyim, kafeyə getdiyim rəfiqələrim çoxdur. Həddən artıq çox insan var həyatımda, yəni ətrafımda insanlar çoxdur. Amma sırf dost dediyim, bütün sirlərimi ona dediyim, dərdimi bölüşdüyüm bir insan yoxdur. Mən ancaq özümlə danışıram, özümlə dərdləşirəm. Düşünürəm ki, insanın ən yaxşı dostu elə özüdür. Yəni, özü ilə baş-başa qalsın, içindəki o insanla danışsın. Yəqin ki, texnologiyaya və geyimə. Yox, düşünmürəm ki, brend mütləqdir. Amma məhsulun keyfiyyəti mənim üçün önəmlidir. Elə bir şey var ki, elə paltarlarım var ki, mən onları 3 manata almışam. Amma keyfiyyəti o qədər gözəldir ki, yəni deməzsiniz ki, bu 3 manatlıq paltardır. Amma elə yerlərdə, məsələn, 100 manatlıq bir paltar görürük. Baxırıq ki, nə qəşəkdir, alırıq, bir dəfə yuyuruq, paltar yoxdur. Belə deyim, mən biraz müasirliyə uyğunlaşmağa çalışan insanam, yəni modaya, dəbə uyğunlaşmağa çalışan insanam. Ona görə demək olar ki, mənim qardırobumda hər tip paltar var, qısa, uzun, şal var, şortik, ətək, kofta, bu tip koftalar və s. Amma dediyim kimi, yəni mənim qardırobumda hər tip geyim var. Amma bir insanın qardırobunda hər tip geyim var deyə, yəni o demək deyil ki, bu insan geyimini bilmir. Yəni geyim var ki, mən bilirəm ki, bunu filan yerə gedəndə bunu geyinməliyəm. Amma o geyimi geyinib mən çıxsam şəhərə, təbii ki də həm özüm narahat olacam kənardakı insanların baxışı ilə, həm də onlar məni narahat eləyəcəklər. Yəni bu ikili arasında gedib gələcək. Ona görə də mən çalışıram... Getdiyim yerə uyğun geyinim. Olub mu, məsələn? Olub, təbii ki. Yəni, söz atmalar olub. O da necə olub? Məsələn, elə bir çəkilişim olub ki, qaça-qaç gedib çatmışam, əynimi dəyişməyə vaxtım olmuyor falan. Yəni, oradan çıxanda bəzən elə şeylərlə rastlaşmışam. Yəni, insanlar, yəni, insanı bilmədən onu yargılayırlar, belə deyim. Yəni, ittiham eləyirlər onları. Yəni, sən nə bilirsən ki, mən kiməm? Ümumiyyətlə, haradan gəlirəm? Yəni, o kiməsə ixtiyar vermir ki, kənardakı insana söz atsın və yaxud da onu itham eləsin, onu günahlandırsın. Çünki elə bəzən olur ki, elə bir yerə gedirik ki, yəni oranın geyimi budur. Yəni, ondan sonra artıq nəsə bir şey olur, şəhərə düşməli oluruq, ya harasa getməli oluruq. Məsələn, mən keçən dəfə Halloween makyajı eləmişdim özümə, bəzənmişdim üzümü və elə oldu ki, mən marketə getməli oldum. Yəni, insanam, su içmək istəyirəm. Hər kəs mənə belə
Yəni, Halloween partisidir, yəni niyə belə baxırsınız? Amma hamıda yox, bəzən amma insanlar çox xoş qarşılayırlar. Məsələn, aa, nə maraqlı obrazdır deyənlər də oldu, amma... Oğlanlar nə deyir? Oğlanlar nə deyir? Nə bilim. Yox, elə söz atmalara çox rastlamamışam. Belə, o dediyiniz kimi, məncə onlar artıq keçmişdə qalıb. Bir də mən çox o yerlərə getmədiyim üçün bəlkə. Yəni, vallahi, qardaş, belə bir işiniz varsa, milyon dənə yer var. Yəni, niyə metro, niyə insanların içi? Yəni, öpüşməyə yer mi tapmırsınız? Yəni, ola bilər, o insanlar... Özləri utanmırlarsa, ya keç olmasa kənardakı insanlardan biraz utansınlar, nə bilim. Mən düşünmürəm ki, onlar düzgün hərəkət edirlər. Çünki belə baxanda, hə, özüm deyirəm ki, məsələn, mən bunu eləmərəm. Amma eləyən insanlara da pis baxıb onları qınamıram. Çünki onun düşüncəsi ora qədərdir. Yəni, o elə bilir ki, yaxşı hərəkət edir. Mən bilirəm ki, məsələn, o pis hərəkət edir. Ona heç nə demərəm. Çünki o zaten... Onu tutubsa beynində, o mənim dediyimi zətən başa düşməyəcək. Nəyə görə ona ağıl verməyə çalışım? Deməli, bəzən olur ki, bir qız, bir oğlan oturub, amma heç bir şey eləmirlər. Sadəcə qucaqlaşıb oturublar, söhbət edirlər, yəni bir-birlərini sevirlər, təzə tanış olublar. Hər nə isə də özləri bilər. Kənardan biri gəlir ki, qaqaş, nə inirsiniz burada, cəmaatın anası, bayısı var. Adam belə qalır ki... Zətən burada heç nə eləmirlər. İkincisi də ki, yəni, sən kim olaraq gəlib iki nəfərə qarışırsan? Üçüncüsü də ki, yəni, xoşuma gəlmirsə, baxma, gördün onları, üzünü çevir, çıx, ged o tərəfdə otur. Yəni, hökməndir ki, gəlib onların yanında oturasan və onlara baxasan. Nə bilim, mən düşünürəm ki, həmin insanlar da biraz ağıl cəhətdən geri qalmış insanlardır. Bizdə o var, cəmaat nə deyər, qonşular nə deyər, qohum nə deyər, nə bilim. Biz özümüzü düşünmürük, biz ancaq deyirik, belə oturmayayım, ay filan kəs mənə nəsə deyər, ay bunu eləmiyim, o qonşu nəsə deyər, qohum nəsə deyər. Mən bugünə qədər, yəni özümü dərk eləyəndən, özümü başa düşəndən, dünyanı dərk eləyəndən etibarən, mən heç vaxt düşünməmişəm ki, ay da, cəmaat nə deyər, nə bilim, qonşu nə deyər, o nə deyər, bu nə deyər. Düzdür, insan hərəkət eləyəndə birinci özünü düşünməlidir, öz şəxsiyyətini, sonra ailəsini fikirləşməlidir. Yəni, təbii ki, heç kim istəməz ki, ailəsinin başını aşağı eləyəcək bir hərəkət eləsin. Amma da oturub hamını fikirləşmək olmaz ki, mən bunu eləsəm, cəmaat nə deyər. Yəni, insan düşünməlidir ki, bu həyat onundur. O həyata bir dəfə gəlir və öz istədiyi kimi yaşamalıdır. Düzdür, hər insan özünə belə çərçivələr qoyur. Yəni, mənim də bugünə qədər özümə qoyduğum çərçivə həm özümü, həm də ailəmi düşünərək hərəkət eləməyimdir. Bundan başqa mən özümə heç vaxt qadağa qoymamışam. Çox şükür ki, mənim ailəm də müasir ailədir. Hər zaman mənə dəstək olurlar, hər zaman mənim arxamda olurlar. Nəsə bir təklif gəlir tutaq ki, yalnızsa kanaldan olsun, ya serial olsun, ya film olsun, hər nəysə. Bəzən mamam biraz narazıçılıq eləyir. Deyir, bəlkə getməyəsən, amma atam həmişə mənə dəstək olur. Deyir, get qızım. Mən sənə inanıram, sağ olsun. Düşünürəm ki, çox şey ailədən asılıdır. Ailənin verdiyi tərbiyədən asılıdır, ailənin istiqamətindən asılıdır. Mən əslində ev işi görməyi heç sevmirəm. Bugünə qədər də yalandan deyə bilmərəm ki, mən ev işi görmüşəm. Gördüyüm maksimum ev işi olub otağımı yığışdırmaq. Amma yeməyi bişirmək bişirmirəm, amma bacarıram, bəli bacarıram. Baxın, əlimdə xallar var. Deyirlər ki, əlinin üstündə çox xal olan insan çox dadlı yeməklər bişirir. Amma bu yeməkləri yemək hələ heç kimə qismət olmayıb. İnşallah ki, kimlərəsə qismət olar. Mən özümə inanıram, xallarıma inanıram və inanıram ki, çox yaxşı yemək bişirə bilirəm. Mən düşünmürəm ki, indiki müasir qaynanalar... gəlinlərinə gün verib şıx verməsinlər, nə bilim, oğlunun işinə qarışsınlar. Amma həqiqətən elə insanlar var. O insanlar da düşünürəm nəyə görə elədi. Öz qaynanası məsələn ona bunu eləyibsə, deyib, mən də öz gəlinimə bunu eləyəcəm. Amma elə bir prinsiplə yaşamaq düzgün deyil. Yəni, o insan da kiminsə qızıdır. Yəni, o sənin oğlundursa, o da kiminsə qızıdır. Düşünürəm ki, bu qaynanalardakı bu şey qısqancılıqdır. Yəni, oğullarını paylaşa bilmirlər. Onları paylaşa bilmirlər deyəndə onsuz da zətən ailə qurmalıdır kimdənsə. Nəyə görə bədbəxt edirsən? Qoy rahat, sakit yaşasınlar da. Düşünürəm ki, bu qısqancıqdan irəli gəlir. Mən özüm qaynana ilə birlikdə yaşayaram, təbii ki. Çünki o da bir insandır. O da mənim həyat quracağım
insanın anasıdır. Öz anam necədirsə, ona da elə davranmağa çalışaram. Düzdür, yəni öz ananın yerini heç nə verməz, amma çalışaram ki, yəni o mənim həyat yoldaşımın anasıdırsa, yəni onu dünyaya gətirən insandırsa, təbii ki də çalışaram ki, onun nazı ilə oynayım, istədiklərini eləyim, hörmət qoyum. Amma qarşılıqlı olmalıdır hörmət. Yəni o mənə pis davransa, çalışaram yaxşı davranım, yola verim, amma bu da bir yerə qədər. İnsan artıq bezir, yəni deyirsən ki, mən bu insana yaxşı davranıram, o niyə mənə yaxşı davranmır? Düşünürəm, hər şey qarşılıqlıdır, qarşılıqlı olmalıdır. İnsanlardan çox nəyi bağışlamıram? Mən ikiyüzlü insanları sevmirəm, yalan danışan insanları sevmirəm və qorxaq insanları sevmirəm. Düşünürəm ki, hər şeyin başlığında qorxmaq dayanır. Yəni, bir insan nəyə görə yalan danışsın? Bir insan nədənsə qorxur deyə yalan danışır. Tutaq ki, siz mənə desəsiniz ki, telefonun hardadır. Mən bunu gizlədib deyəcəm ki, bilmirəm. Bu artıq yalandır. Nəyə görə? Mən qorxduğum üçün bu yalanı danışıram. Ona görə də gərək insan qorxaq olmasın. Gərək insan elədiyi şeyin arxasında dayana bilsin. Mən savablarım mı çoxdur, günahlarım mı çoxdur? Əslində, İnsanları sevən insanam, heyvanları da sevən insanam. Amma heyvanları daha çox sevirəm və heyvanlara daha çox yaxşılıq eləyirəm. Yəni, necə deyim, elə olur ki, vaxtaşırı mən günlər ayırıram vaxtım olduqca. Heyvan üçün yeməklər alıram, gedirəm bir ərazidə olan heyvanlara yemək verirəm. Nə bilim, sonra bir təşkilat var, onlara qoşuluram. Heyvanlara yemək almağa kömək eləyirəm, yəni belə. Amma insanlara sırf yardım kampaniyalarında iştirak eləmişəm. Amma insan deyəndə yəni uşaqları nəzərdə tuturam da. Elə uşaqlar var ki, xəstədirlər, məsələn, onlara pul lazımdır. İnstagramda səhifələr olur, yəqin sizə bilirsiniz. Hə, onları paylaşmışam, canlı yayınlar açmışam. Daha çox, yəni səhifəm varsa, bu qədər insan varsa çalışmışam ki, yaxşılıq eləmək insanlara da yol göstərim. Yəni, belə bir insan var, gedin ona yaxşılıq eləyin. Amma bəlkə də günahım da var. Çünki kimdənsə soruşsaz ki, günahın var, təbii ki, deyəcək ki, yox, mən bu dünyadakı ən məsum insanam, siddən çıxmış ağ qaşığım, amma yox. Düşünürəm ki, mənim də bəzən günahlarım olur, mənim də elədiyim səhvlər olur, amma əsas odur ki, insan elədiyi səhvdən dərs çıxara bilsin və mən düşünürəm ki, bugünə qədər elədiyim bütün səhvlərdən dərs çıxarmışam. Demirəm, mən safam, mən təmizəm filan. Mən insanlara çox tez inanıram. Elə bilirəm ki, məsələn, biri mənə zarafat eləsin, o zarafatın zarafat olduğunu belə anlamıram. Sonra da mənə deyirlər ki, yox, zarafat elədi, bu tez-tez bizim setdə də olur. Mənə deyirlər ki, Şəms, tutaq ki, gələcəkdə sənin başına bu hadisələr gələcək obraz olaraq. İndi açıq deyə bilmirəm, məsələn, Günəş gələcəkdə bunları eləyəcək. Deyirəm, aa, doğrudan Rüfət bəy belə bir şey olacaq. Deyir, yox, yalan deyirlər. Mən də qalıram ki, yaxşı da eləməyin, inanıram axı. Amma özümdə ən sevmədiyim digər bir xüsusiyyətim əkizlər bürcüyəm mən. Və əkizlər bürcü olaraq biraz qərarsızam. Amma mənim bu qərarsızlığım yəni, heç də iş qərarsızlığı deyil, sadəcə geyim qərarsızlığı olur və alacağım əşyanın qərarsızlığı olur. Amma bəzi insanlar var ki, onlar həyatlarında da çox qərarsız olurlar. Amma mən belə çox vacib anlarda, işimlə bağlı və yaxud da şəxsi həyatımla bağlı qərarlarda həddən artıq çox qərarlı insan oluram. Yəni, o qərarı mən verdimsə, heç vaxt o qərardan dönmərəm. Yəni, deyirlər, iki dünya bir ola, mən o qərardan heç vaxt dönmərəm. Amma geyim məsələsində səhər dururam, deyirəm ki, bunu geyinim, gedirəm, əl-üzümü yuyuram, yemək yiyirəm, gəlirəm, deyirəm, yox, bu, yox, o birisi. Getdiyim yerlərə də ona görə həmişə gecikirəm. Amma bura gecikmədim. Hə, bura gecikmədim, çünki hazır idim. Mən sizə deyim ki, mənim kompleksim yox, mənim qorxularım var idi. Məsələn, mən sizə desəm ki, mənim kamera qorxum var idi, siz inanarsınız. Mənim kimi bir insanın kamera qorxusu var idi. Ona görə də mənim uşaq vaxtı heç bir şəklim yoxdur. Bütün şəkillərdə ya ağlamışam, ya qaçıb gizlənmişəm, ya da elə bir pozada dayanmışam ki, heç kim məni çəkə bilməyib. Kimisə arxasında gizlənmişəm, nə bilim. Şəkil çəkdirməyi sevməmişəm. Yəni, şəkil belə çəkdirməyi sevməyən bir insan hal-hazırda kamera önündədir. Düşünürəm ki, bu da mənim ən böyük uğurlarımdan biridir. Yəni, qorxumun üzərinə getmişəm və ona qalib gəlmişəm. Əvvəllər fikir versəz, kamera önündə olanda mən belə qızarırdım. Yəni, tanıyanlar bilir, hər yerim belə qıpqırmızı olurdu. Özümdən asılı deyil, həyəcanlı deyiləm. Sadəcə kamera görəndə çox pis hiss eləyirdim özümə. Görünüşümlə bağlı kompleksim deyərdim ki, yoxdur. Çünki
Yox, elə də deyil. Görünüşümlə bağlı Allah yaradıb. Allah belə məsləhət görüb yaradıb. Yox. Mən kiməm ki, narazılıq eləyim. Məncə gözlərimin rəngli olmalı ola bilər. Məsələn, mənim gözümün rəngini dəyişib başqa bir rəng qoysaq, bəlkə də mən adi sıradan insan, belə də yəni sıradan bir insan kimi hiss eləyirəm, amma qəşəyəm deyirsinizsə, məncə qəşəyəm. Bu mənim ən sadiq, ən sevimli dostumdur. Bir gün bunun başına bir şey gəlsə, nə bilim, bilmirəm. Yəni, özümü bunsuz təsəvvür eləyə bilmirəm. Yəni, bir saat məndən ayrı qalsa, texnologiya insanları ələ keçirib. Əgər mən beynimə bir şey qoyuramsa ki, mən bunu eləyəcəm, mən onu eləyəcəm. Məsələn, hər hansı bir şey görürəm, deyirəm ki, mən gələn ilim bu vaxtı bunu alacam və yaxud da gələn ilim bu vaxtına kimi bu şey məndə olacaq. Onu qarşıma məqsəd kimi qoyuram və çalışıram ki, onu eləyim. Onu eləyə bilməyəndə, düzdür, elə bir şey olmuyor, amma onu eləyə bilməyəndə düşünürəm ki, yəni mən deməli düzgün eləməmişəm ki, mən buna nail ola bilmədim. Çünki düşünürəm ki, hər şey insanın özəlindədir və insan istəsə hər şey eləyə bilər. Yeni Çağ saytına verdiyim müsahibə çox xoş oldu mənə. Buradakı insanlar da xoş oldu, Cəvahir xanım. Çox sağ olun dəvət üçün, xoş aura üçün. Əslində, bura gələndə biraz kefsiz idim, çünki biraz problemlər yaranmışdı. Amma gəldim bura, bu xoş auranı, insanları, sizi gördüm və o qədər əhvalım yüksəldi ki, görürsünüz də, bayaqdan bəri susmuram, ancaq danışıram, ancaq danışıram. Çox sağ olun, təşəkkür edirəm təkrar və bay bay.